yani iştirak edebilirsiniz sorularda. Yani bakırsınız neyse sualınız varsa burada verebilirsiniz ki bakın biz ilkin olarak keçdiyi isimler hakkında məlumatı keçdiyi. Daha sonra onların sadə düzeltme mürəkkəb olduğunu bildik. Cümlədə necə işlənməsi yəqin ki bu hakkında məlumatınız oldu. Bakın burada suallarınız varsa dayandırıb verə bilərsiniz. Bir de dersin sonunda inşallah vaxt ayıracağım. Orada da suallarınızı verə bilərsiniz. Derivativ nağımlar buradaki şəkilçilere mütləq fikir verməlisiniz. Buradaki kırmızı olan şəkilçilər, xüsusi şəkilçilərdir ki, bunlara xüsusi fikir verin. Çünki onlar çaşdırıcıdır. Ən çox hand pull plan, mouse plan. Bir dərsi izah edin və sonra biz tayinlə də suallara baxaraq, bir yerdə baxaraq. Ona görə diqqətli qulaq asın. Yəni, məncə keçdiklərin için çoxsunu orada görəcəksiniz. Prefikslərdə gördüyümüz kimi burada counter biraz çaşdırıcıdır. Qarşı mənası verir. Bəzi burada prefikslər var ki, bunlara da fikir vermək lazımdır. Daha sonra simple sayılan istisnalar dedik ki, bizi çaşdırmasın. Məsələn, burada kökü yoxdur. Bəzən əslində bu abituriyent səviyyəsində, yəni mən burada dediyim kimi həm abituriyent səviyyəsində heç bir müəllim, belə deyək də, sıfırdan başlayan insan da buna qoşula bilər. Amma bir məsələ olacaqdır ki, daha çox vaxt sərf etməli olacaqdır. Yəni deyim ki, mən aşağı səviyyə dərslərə qoşulum, sonra gəlin buna yox. Hamısı birlikdə gedirik, narahat olmayın, nə kömək varsa edəcəm. Daha sonra kompound mürəkkəb istisnalar var ki, baxın, bəzi kitablarda bunların dördünü verirlər. Məsəl üçün, Ayrshire, Worcestershire, Bedfordshire verir. Amma digərlərini hərəsi bir yerdə var. Halbuki bizə düşə bilər, biz bunları bilməliyik. Mən bunları yenə deyirəm, bir vəsaitdən yox, bir neçə vəsaitdən istifadə etmişəm. Və hətta bunlara uyğun da suallar da paylaşmışam. İnşallah gedişatda mən YouTube kanalında sualları paylaşacağım. İlə daha rahat işləyəsiniz. Çünki burada PDF-lər bitir, qarışır. İndi onda hər bir hər yolunu taparaq. Burada bir sualınız var mı? Yoxsa xahiş edirəm səsləri bağlayın. Sonra suallarınızı yəni bir qeyd edə bilərsiniz və sualınızı verə bilərsiniz. Kameraları açıq qoymanız lazımdır. Daha sonra bax burada oxşar sözlər var ki, müəyyən bir qismidir. İnşallah gedişatda bunu genişləndirəcək və bunlara uyğun nümunələri öyrənir. Üzülürsən, mən səs gəlində bağlayayım səsi ki, çünki rekord edirəm. Okey. Baxın, bunlar da nümunələrdir. Aydın şəkildə yazmışam. Nə aydın olması ilə qurt bata bilərsiniz. Və burada da kökündən gəlinən isimlər. Burada istisnaları yazmışam. Məsəl üçün, bəzi people həmçinin bir mənası, halk mənası da var. Xalqlar deməkdir, people, amma insanlar mənasında people bildiyimiz insanlar da onun da cəmi yoxdur. Yəni people, people. Amma xalq mənasında götürə bilərik. Daha sonra spacemen de başqa bir şeydir. Buna diqqətli olun, bəzi istisnalar. Təki və cəmi animal isimlər də bilirik. Buradakı fərqli olan dice sözüdür ki, dice, yəni müasir dildə dice olur. Amma die köhnə old English'dir ki, toplu isimlerde de sonra bu toplu isimler hakkında məlumat verdi. Sifətdən düzələn isimler hakkında da məlumat verdi. Burada bir məsələ odur ki, sifətdən düzələn isimlerde biz yəni nə ilə düzəldirdik? Baxın, o ilə düzəldirdik. Okey, bunlara da fikir verin ki, çünki qarşımıza çıxacaq. Və millətlərə fikir verin ki, millətlər necə cəmlənirlər və onlarda, belə deyək, bu şəkilçilərlə bitənlər necə olur? SH, CH hərfindən bitənlər mütləq əzbərləmək lazımdır bunları. Və burada tək olan, belə deyək də, zeli isimlər var ki, bunlar çaşdırmasın bizi. Bunlar sifət isim deyil, adi bir normal isimdir. Sadəcə olaraq D artıqla işlənirlər. Məsəl üçün, deyək ki, yüzü təksirkar demək ki, təksirkarlar yox. Adi bir isimdir. Daha sonra bizi mərhum deməkdir və s. Onlar əvvəlki, later sonuncu. Undesigned imza sahibidir. Biz bak bunlar çaşdırıcı olanlardır. Bunlara fikir verirsiniz. Daha sonra həm tək həm cəm olan S olan isimler var. Burada görürük ki bunlar sılıdır. Biz aslında mən abituriyent səviyyəsində bunlar 3 tanesini deyirəm. Məsəl üçün means deyirəm, species series deyirəm ama digərləri lazım olmadığı için onlara demem ama müəllimler için bunları bilmek mütləqdir. Wages, average, bak burada ikisi düzgün ve vacib deməkdir. Baxın, iki halda düz ola bilər. Buna da bir belə bir söz var ki, həm average de desək düzdür, wages de desək düzdür. Amma digərləri təkdə de cəmdə de sılıdır. Okey, bunları bildik. Və gəldi cəmdə olan təki olmayan isimlər. Başdan da dedik ki, bunların təki yoxdur. Ona görə hər zaman cəmdə olacaqlar. Tək olanda başqa məna verə bilər bəziləri.
Ama bunlara diqqətli olun. Ama burada bir məsələ var ki, bunlar esti olub cəm olduğuna görə xəbərləri cəmdir. Ama bir istisnamız var ki, veya bazı var ki, bu da xəbəri tək də ola bilər, cəm də ola bilər. Bu da bunun istisnası. Ve de her qaydanın istisnasına önəm verin, fikir verin, istisnaları bilmək çok lazımdır. Daha sonra burada da simmetrik isimlerdir ki, bunları ayrı sorular da hazırlamıştım. Burada da bir istisnası nədir? Baxın, biz deyirik ki, normalda bunlar tək işlənmir. Ama mesela şalvarın cibi deyirik vesaire vesaire bu şekilde desek, pantli, pijamalı, central bunları bu şekilde işlədə bilərik. Bu da bunun istisnası. Okay, then collective nouns toplu isimlerdi. Bunlar hemşe camda olurlar. Geçen de bunların tercümesini yapmak için indi hazır ettim. Biraz sürekli deyirəm ki, daha növbəti dərsi bunun rekordu var. Ve tekrar olsun diye. Burada da yine de kolektif nounlar bilir ki, kolektif isimlerdi. Demek nedir? Toplu isimlerde farkı ondadır ki, bunlar mənadan asıl olarak haberi tək veya cəm ola bilər. Bunu da artık keçen evde demiştim. Necə olur? Bunları da ezberlemek lazımdır. Şirketler de onun kimi. Bilmeler var. Ve class noun'lar da dedi ki, class noun nedir? Class noun mesela şu native hem sıfat mənası var, hem de isim mənası var. Bu şekilde işletme olar. Burada da native, criminal, classic, chronic, romantic, liberal. Okay, bunların gelişatı arasında misallar da yazacağım. Güzel edeceğim. Ve daha sonra sıfat ve isim olanlar da dedi ki, bunlar da yine abdülün seviyesi ve etmişim. Yani sıfat mənasına başkadır ve isim mənasına başkadır. Dediğim ki, benim pdf'imde hem abdülün seviyesi var, hem yüksek seviyede, advanced seviyede olan kaydalardır. Fərqli məna veren isimler var. Bakın, bunlar da, indi, bura kadar, ben keçeni bura kadar demiştim. İndi devam edirəm dersimizə. Sifət olan isimleri yəqin ki hamımız bilirik. Burada bir məsələ var. Fərqli məna verən isimler nədir? Bunları diqqətli öyrənmirik. Çünki biraz çaşdıra bilərdik. Məsələn, genius var. Bir var genius. Cəmi geniusdur. Dahi dahilərdir. Amma geni başqa bir mənalı bir sözdür. Təriflər və s. Close parça demək. Closest game paltar mənasıdır. Yadınıza gəlir ki, sən dedim ki, closest shop. A closest shop. Paltar dükkanı deməkdir. Normalde biz ismi ismin qarşısında işlədəriksə, biz onu sifət mənasında deyirik. Ona göre onun, məsələn, eşin şub deyirəm. Məsəl üçün, ayakkabı mağazası orada tək işlədirəm. Niyə? Çünki biz orada onu sifət mənasında işlədirik deyə sifətin cəmi olmadığına göre artık bu zaman biz onu sifətləşdiririk bir növ, attribute edirik. Ona göre de, ama closest artık paltar mənası biz onu tək edə bilmərik. Ama şunun təki var deyə, düzdür, biz deyirik ki, simmetrikləri tək işlədə bilmirik. Ama şunun teki olabilir. Tek ayak mənasını, tek ayakkabı mənası diyebilir ki, diye. O zaman biz onu eşi şok diyebiliriz. Burada bir numara dedim size bir hatırlatma olsun. Ve bakın bunları öğreneceksiniz ve bunlara ait yine suallar hazırlayacağım. Geldik fərqli cəmlənmə isimler. Bakın bunlar da bu şekilde cəmlənmə yerli. Bazı kitablarda deyilir ki, sorry, burada hə, es bəzi fərqler var. Ondan sonra deyirəm sizlere karşı olmasın. Demek bunlar da farklı cəmlənmə ve yerlik olma meseleler var ki, dikkat dola. Bakın, üç halda iki tire ile olan sözler de adeten birinci tarafa es artırılır. Bakın, passerby, passersby bu şey. Ümumiyyətlə, tire ile olan da birinci tarafa. Çünkü belə deyək ve burada əsas mənan nədir? Ona artırılır es'i. Məsəl üçün, burada mother əsas olduğuna göre biz es'i ona artırırız. Ve ama bu lookers on istisnada görürsünüz qara hərflə demişəm. Bu iki formada düzələ bilər. Lookers on da bir də on lookers ola bilər. İzləyicilər deməkdir. Ve daha sonra digərlərinə də baxırsınız bunlara. Diqqətli olun bunlar necə cəmlənirlər. Ve dediğim kimi öyrəndikləriniz ki dərs ərzində öyrəndiklərinizi çalışın ingilisində ifadə etməyi öyrənəsiniz ve növbəti dərsə müzakirələrimiz olsun. Estetoksi art, bu da məsələn bu şəkildə görürsünüz. Bu da bir ifadədir ki, bir modelin mənası var. Sonra burada nə qaldı demək deyil. Okay. Bunlar hamısı bir-bir baxmaq lazımdır. Məsələn, ox worker, necə cəmlə ox workers, coal mines, for example, tea leaves deyə bilərik. Çünki tini cəmləyə bilmirik burada. Babysitters olur. Babynin yox, babysitters-i cəmləyəcəyik. Sportsman, sportsman şeklinde olacak vesaire bunları bakarsınız. Ve. Bakın biz, ümumiyyətlə biz deyirik ki, cəmlərəkən fıvıya çevrilir. Ama istisna var ki, bunları artık bak,
bura qədər, şefə qədər mən abituriyent səviyyəsində demişəm, keçirəm. Amma digərlər də ümumiyyətlə bilmək çətin deyil. Məsələn, qov, ki, F-lər çevrilmirlər. Və bu şəkildə bunları əzbərləmək lazımdır ki, bunlar F-V-ya çevrilmir. Yazılış çox önəmlidir. Diqqətli olmaq lazımdır yazılışa bir hərfə görə səhv etməyə. Amma burada bir istisnalar var ki, baxın, bu sözləri deməli biz iki formada da işlədə bilərik. Həm full işlədə bilərik, həm V ilə işlədə bilərik. Məsələn, who's da deyə bilərik, who's da deyə bilərik. Aha, sonra scars, love, deyə bilərik. Həm danışarkən, həm yazarkən bunları işlədə bilərik. Ama digərlər bildiğimiz wolf ve bilirik hamımız. Bir de site ile they görsünüz belə deyək de a, site'den sonra why harfi gelirse değişmirik. Ama samit ki samit olarsa why harfi aya çevirir. Mesela a baby babies, b to beaches. Görsünüz bir harfe göre bizi çalıştırabilir. Ve bu harflerde çok eşitmişik ki x, s, z, and SSCH, bunlardan sonra ES gəlirsə, bu zaman cəmlənərkən ES şəklində cəmləyirik. Bu hərfləri bilməliyik ki, bunlardan sonra biz ES artırmalıyıq. Necə ES? Və bunlar görürsünüz, ümumiyyətlə isimlərdə çox, yəni söz çoxdur deyə. Fərqlidir bu isimlərdə. Yani sözler çoxdur da. Yani burada sözler çok öğrenmeliyiz. Biraz vaxt aparır. Ona göre de testine tələsdirmirəm sizi ki, bunun testini başlayaq, işləyək. Ama onun əvəzində mən sizə dediğim kimi başka tapşırıqlar vereceğim. Onlara edəcəyik ki, eyni vaxtda yani ətraflı eləyək. Sırf qramatika fokuslanmayaq. Bax, alınma sözlərin fərqli alınma sözlərin fərqli cəmlənməsi var burada. Məsələn, baxın, bunlar birbaşa S artırılmaqla düzəlir. Biz dedik ki, O olanda O-ya salır. Və yaxud dedik ki, burada baxın. Burada dedik ki, məsələn, O ilə bitənlərdə ES artırılır. Amma bu alınma sözlərdir deyə bunlara birbaşa S artırılır. Məsələn, auto, autos, avokado, avokados, kazino, kazinos və s. bunları da əzbərləyək. Ya bir çətin tərcüməsi yoxdur. Burada bir söz var ki, geto var, Yahudi məhəlləsi deməkdir. Getos, kilo, kilos, kangaroo, kangaroos, logo, logos, kids center. Yani bunları bilmək lazımdır. Yani bu sözler ümumiyyətlə size bir şey deyim. Her kitablarda xırda xırda verir. Mesela birinde dördünü verir, o birisinde ala yarımçıq verir. Yani gözünüzle baksanız görəcəksiniz ki, hiçbir kitabda tam əlavə olunmur. Ama sual düşəndə düşebilir. Fərqi yok, hansı kitab olur olsun. Ve bilem. Sonra ama bu sözler görürsünüz o ile bitir es artırılır. Hero, heroes, ego, egoist, negro, negroes, centrum. Bakın burada bunları ezberlemek lazımdır. Ve ne kalır burada? Bir de o'dan sonra bir başka es de artırabilir. İki yolu var. Es de diyeceğimiz sözler var. Buffalo, buffalo es de diyebilir, buffalos da diyebilir. Cargo, cargo es de diyebilir, cargos da vesaire. Bakın bu gördüğümüz sözler İki formada da düzəldə bilərik. Yəni, ikisi də düzdür, iki haldadır. Bunları əzbərləmək lazımdır. Mütləq, yine sualla hazırlayacağım bunu. Və bunlar hamısı sözlərdir və biraz vaxt aparandır, yorucudur, amma neyini öyrənmək lazımdır. Baxın, bir de burada bir şey var ki, baxın, bu sözlər, bunları mən də seçmişəm və bu hala gətirmişəm ki, sizin daha rahat olsun. Çox vaxt US ilə bitənlər I olur, cəm forması. Məsələn, alumnus, alumni. Görürsünüz, yəni I hərfinə çevirir. Kaktus, kakti. Us I-yə çevirir. Diqqət olun. Fungus, fungi, göbələk, məsələn, nukleus, nukleim. Sonu US ilə bitən, US ilə bitənlər I hərfindən cəmlənirlər. Normalde S ilə cəmlənir. Amma burada S var və biz bunu təzdən necə cəmləyək? Bu biraz çaşdırıcıdır. Yadınıza saxlayın. Məsələn, bir dənə sözü götürün. Kaktus asan sözü düzdür. Kaktusu fikirləşin. Kaktus necə zəmləyirəm? Kaktus kaktı deyə bilərəm. Amma bir məsələ var ki, istisna var ki, kaktus sözü kaktusistı deyə bilir. Demək olur. Yəni, iki formada cəmlənə bilir. Amma, məsəl üçün, fungus fungi deyə bilir.
Bu şekilde bunları cəmləmək lazımdır. Burada da terminus sözü de termini terminus demək olar. Yani bu sözler. Görsünüz, her iki halda da onlar bəziləri var ki. Yani silabus deyə bilər, silabi de deyə bilər. İki formada olan sözler. Bunun renklerini değişir. Daha sizin için daha rahat. Bunlar hansı ki iki yolla değişe bilen sözler. Bunları bir de qeyd edə bilərsiniz. Başka bir şey vardı. Olmayacak. Aha. Qalanları ama iğnen değişirler. Gördüğünüz radius, radii. Bu da farklıdır. İki tane i var. Ha, i özünde olduğuna göre iki tane. Sonra ne kaldı? Belki ki burada da kaldıysa kaldı. Bir cezbelerle. Sonra is harfinden biten is olacaktı. Mesela analysis, analysis. S artık bu da cemdi. Axis, axis. Is, is'e çevirin. Basis, basis. Bilirler. Basis, krizi sözünü biz biliriz. Şimdi krizis ama cemdi krizis. Krizis değil. Diagnosis, diagnosis. Ellipsis, ellipsis, example. Sonra oasis, oasis. Oasis bir de bilirik. Bu bilirler. Yani her hansına uygun bir nümunə götürsəz məncə daha yaxşı olar. Mesela analiz sözünü çox işləyirik. Analiz deyə bilirik. Analiz cəmdə. Aha. Axis gördüm. İs hərfinə bir axis deyə bilərəm. Bu şəkildə yadda saxlaya bilərsiniz. Son hərflərindən bir nümunə olaraq belə yadda saxlamaq məncə olar. Bu hansı hərfdir bu da? Ha, bunu dedik. Bu follow. Ha, baxın bunlar. Ha, burada da bunlar da qırmızı olayım. Bu formada demək olur bunlar da. Başlayalım. Okay. Mesela yaşlı olsun. Okay. Yani bunlar görsünüz yani iki formada düzelebilen sürecelerdir. Ya dedik ki IS'den olanlar IS olacaktı. Tezis, tezis olan tezis demesin, tezis, tezis vesaire. UM harfinden bitenler A'ya çevrilecekti. Sonra da şunu okuyalım. Buna da bunlar ki formada değişenlerdir. Bunların anlamı işaretleyeyim. Yani bunlar ki formada olabilen sözler ki. S de artırmak olay. Mesela akvaryum sözü bilin gel aslan bir sözden başlıyor. Akvaryum sözünü akvaryum ise diyebiliriz. Akvaryum da diyebiliriz. Yüzük. Ki formada diyebiliriz. Bunlar aya çevrilir ama sistemlerde var. Kurikulum bildiğimiz söz. Kurikulum kurikulumsa diyebiliriz. Kurikula da diyebiliriz. Böyle bunları yapıp saklayabilirsiniz. Çoxsa aslında buradaki formada bakteriyum yok, bakteriyum diyebiliriz, bakteriya kalır, datum data deyirik, kurikulum dedik, maksimum, maksimum diyebiliriz, bu formada demek olar, minimum sözünde minimum da diyebiliriz, minima da diyebiliriz. Yani çok işlettiğimiz sözler ama biz bunun çok vaxtı, mesela şu minimana falan eşitlenmişiz, görmemişiz, bazı şeyler var ki, elbette ki gözümüze çok değmiyor, çünkü çok işletti olmayan sözler var. Memorandum da diyebiliriz. Memoranda da diyebiliriz formada. Daha sonra referandum yine bundaki formada diyebiliriz. Ama diyelim ben bunu merak ettim. Burada bir tane bir formada olan mediumdu demek. Daha sonra datadır, bir de bakteri. Kalan hamsın ki formada diyebiliriz. Hem S artırılabiliriz. Bunu A'ya da çevirebiliriz. Böyle diyor. Ezberleyelim bunları. Demek hansı kaldı? Bakteriyayla bakteriya bunu diyebiliriz. Ve medya. İşlenen sözü medium medya sözü işlenen sözü. Bunu da renklerini değişir ki daha yakışıklarınızda kalsın. Demek bir bakteriyum sözünü diyebiliriz. Başlayalım. Daha sonra datum da tanıda bile diye ancak olduğu gibi demek olur. Ve ne kaldı burada? Medium, medium. Kalanlarını iki formada diyebilir. Yani ki medium sözünü eşitmiyor siz. Medya eşitmişik, medyalar, matbuatlar demek aslında medya bir yanda. Biz adeta medya işlerdir. Medium sözünü ben Azerbaycan dilinde eşitmemiş ama medya sözünü çok işlerdir. O cem şeklinde daha. Halbuki biz onu işlerken medya sözünü cem formada değil aslında. Bir yəqin ki, yadınızda qalacaq inşallah. Və o N-lə bitənlər A olacaqdır. Məsəl üçün, fenomenum, fenomenum. Kriterion, kriterion. Yəni, fenomen sözünü yəqin ki, eşmiş olaraq
Benim olmam bitir. Bak, bu öyle time'da düşüp bu söz. Seferinize bu söz var. Eminim bu söz var. Ona göre de bakın bazı bu olmasın. Mesela bu bizler de düşebilir. Fergi yok ama time'da bunun birini sağladılar. Benim onun sözünü sağladılar. Tek de sonu aynı biten cemdedim. Bile bunları ezberlemek lazımdı. Ve var var hayrat sözler var bir dersinde. Antena sözü var. Bakın bu da antena sözü ki formada değişebilir. Antenası diyebiliriz. Bir de E artırabiliriz. Gelece E, anteni. Formula, formulası da diyebiliriz. Biz en çok formulası işlerdeyiz ama formulayı da diyebiliriz. Sonra ne kaldı burada? Ama burada farklı olanlar var. Bir farklı olan sözler var. Hiçbir kaydası yok burada. Burada. Alımla önce işletmiştim orada. Alımla var. Mesela mezun kızıydı. Alımlı mezun kız. Ha, bu cem formasıdır. Bak, appendix. Əlavə biz appendix bağırsağı deyirik. Aslında appendix nədir? Əlavə çıxıntı deməkdir. Appendixsiz de deyə bilirik. Appendixsiz de deyə bilirik. Biz fərqli formada cəmləmə forması da var bunların. Korpus korpora deyirik. Fərqli cəmləməndirlər. İndeks indisiz deyə bilirik. Biz fərqlilər. Alumna alumni deyə bilirik. Vertebra vertebrayı iyi artırır. Virus virusiz bilirik bunun. Və kibbutz gibi simdi. Nükleyaslı fiil. Bu şekilde olan sözlerdi. Ve S artırılanlar var. Mesela için cimnezyum, cimnezyumsa diyebilir ama cimnezyada diyebilir. Biz gimnazya diyelim ona. Ama cem formasına da gimnazya diyelim. Bizim dilimizde var gimnezyum. Ama cimnezyum tek değil. Cimnezyumsa diyelim. Cimnezyada diyelim. Albums diyelim. Bu bizim de işlettiğimiz sözü albums. Genus, genesis, dahi demek. Dahi de, genesis, dahi de. Da, yadda kalırımdır. Ve bile dikkatli olup, yani yadınızda kalmayanlar oluyordu. İyi preferenizle yazabilirsiniz daha yakışı olarak. Ve geldi maraklı olan bunu bildiren isimler. Bunu bildiren isimler. Bunlar da partitips deyirler. Partitips yani bakın bu hisselerde. Yani. Biz anklamda bunları normalde 2-3 deyebilirim. Ama bir size bir söz diyelim ki mesela water sözü uncountable bilirik. Ama bazen water da diyebilir. Bu artık bir o informal işte gelir. Bir stekan kimi nezarda tutulabilir. Bazen öyle bir şey olur. Bakın tutum bildiren isimler partipsin. Bunlar da işleme yeri de çok onu bilirsiniz. Bazıları olabilirsin. Bu da yeni olabilirsin için. Mesela Clash of Soda. Clove garlic, işte bir diş sarımsak vesaire. Bazıları var ki burada bunlara bakmak lazımdı. Bazen tercümeler yoktu, çalışırım, yazarım. Ama öyle bir çetin değil bence. Sonra yellow of hair, mesela saç topası, bir saç topası. Daha sonra ne diyeyim? Xeylaf var burada, yine deyirəm. Bunlar bir kitapta tam, hamısı yoktu. Bunları artık bir araya yapacağım. Burada bir mesele var. Bakın, a pair of shoes deyende cüt mənasında deyir ki, burada a pair of shoes is red, two pairs of shoes. Bu da neyi deyirəm burada? Ümumiyyətlə, bunlarda yine uxdan əvvələ baxın o heç. Bir de bunların əsas məsələ nədir? İnkarları notla düzələr. There is not a grain of chance in what it says, for example. Became dancer without. Ya notla diyor ki, without'dan düzəlir. Yani bu şekilde olur. Not veya bizatla düzelir bunların inkarları. Aha, sonra burada bir mesele var ki Unity Selections and Collections'da bunlar okla düzelecekler. P, Slice, Lamp, Branch, Blade vesaire. Bunlardaki demek okla düzelirler veya dediğimiz mesela a piece of paper, a bunch of flowers. Ne demekti burada? Mesela paper, biz veya dedik ki mesela şu shop dedik ve biz sıfat mənasında biz dedik yani ki mesela şu shop deyilir, ayakkabı mağazası deyilirse de burada artık şu oradan sıfat adjektif olumlu çıkış edilir. Burada da bu, o demektir ki, yani biz bunları bu şekilde ofsuz işletmemeliyiz. Unity selections and collections ofsuz işletmemeliyiz. Mesela paper piece diyebilmeli. Kağız, mesela yani biz tercümede deyirik ki kağız parçası demek istedik bizdür. Burada paper sıfat kimi olsun? Yok. Burada artık yani bu şekilde hisse olduğuna göre pisti, slice'ı bilin bunları mutlaka biz ofla işletmeli. Böyle bir variyatlar görürseniz bilin ki bunlar sehvdirler. Bunu da deyim bence bahsedeyim.
Bir de burada topluluk ifade eden isimler var. Oh, düzeltirler. Mesela An Army of Soldiers, A Band of Soldiers, etc. Bunlar da artık tercümesi. Ama bu çetin değil. Yine de bakarsız. Vakti resmi biraz daha var. Okay. Ha, burada da bir mesele var. Demek nedir burada? Bakın, bu Acid of Teeth var. Böyle bir şeyler düşün. Suallarda var. Acid of Teeth mesela için. Kutlarıcı, yani bu mesela için çengel bıçak dəs mənasında gelir. Bunlar da sualda var. Bəzi dişi, napkins, banners. Bunlar yani bak bunlar da suallarda düşenlerdi. Yani burada artık esotor kutları demek ki çengel bıçak dəs mənası gibi diş dəsleri vesaire böyle bir şeydi. Böyle Amerikan İngilizce bunlar işlenir. Flat boyası oraya deyilir. Yani başka manada. Ama diş İngilizce bu şekilde deyilir. Daha sonra dishes, napkins, bunlar spoons, bayağı dediğim kimi set of dishes diyebiliriz, napkins diye vesaire. Bir dust aslında işte böyle bunlar. Bilmem. Bunlar da növbəti dəstə inşallah deyirəm. Bir de uncountable isim var ki, isimleri artık bunların siyası var. Onları da göstereyim size. Onları yavaş yavaş göndereyim, öğrenirsiniz. Burada da bütün uncountable'lar var demek olar. 90% var. Şimdi olmayan gözümden kaçanlar bence yine burada bütün kitaplarda hamısı əhatə olunmuyor ama burada var. Bu da bir de mən istisnaları da qeyd etmişim. Tariflerini seçmişim. Bir de olsun. Bak burada mesela istisnaları var. Her qaydanın görürsünüz. Ankanda uyğun qaydaların istisnaları da var. Sayılan bəzi istisnalar var ki, bunlar da istisnada sayılırlar. Bəzi kitablara 4-5 falan verir ki, ama burada xeyri var gördüğünüz gibi. Ve sayılan bazı abstrakt isimler var. Bunlar da abstraktdır. Hem sayılan mənası olur, hem sayılan mənası olur. Abstraktların. Ve hem sayılan, hem sayılan mənada olan sözler var. Xeyli sözler var. Bir önce mənada. Mənada var. Mesela beauty gözel şahs mənasında sayılır ama gözellik mənasında sayılmır. Bu şekilde olur. Cem, özellikle tıkaç mənasında sayılır ama mürəbbə mənasında sayılmır. Sayılır. Bu da maraqlı olan qeydlərdir. Bunlar inşallah yavaş yavaş geçelim. Evet. Evet.